Azərbaycanlı MMA döyüşçüsü Ramin Sultanov Eagle FC təşkilatının yeni çempionu olub. Həm yerlimiz Eagle FC 54 turniri çərçivəsində Rusiyalı Magomed Kurbanovla üz-üzə gəlib. 4 round davam edən döyüşün sonunda rəqibini boğucu fəndlə məğlub edən Sultanov yüngül çəkidə kəmərin sahibi olub. Qeyd edək ki, Ramin Sultanov MMA kariyerası ərzində keçirdiyi 9 döyüşdə qələbə qazanıb, cəmi bir dəfə isə məğlub olub. Onun Rusiyalı rəqibi Kurbanovun isə 5 qələbə, 1 məğlubiyyəti var.